Eğer hakimler kim neyse garazdi ve cobut kanun pozuntusu yol verirse, o istir Avropa Məhkəməsinin kararıyla, istir yerdə biz Ali Məhkəmə kimin, onda xüsusi qərarda çıxadıb göndəririk, nələr deyirlər, şuraya, orada şurada baxıb müvafiq qərar qəbul. Ancaq hakimlerin qərarı ləğv edirsə, hakimi cəzalandırmaq anlamı yoxdur. Ümumiyyətlə, hakim və cəzalandırmaq anlamı bir müstəviyə sığmayan bir anlamdır. Bu, çünki hakimin özü öz davranışı ilə, öz həyat tərzi ilə, öz fəaliyyəti ilə nümunə olmalıdır. Daha bir örnək olmalıdır. Ancaq hüquq səhvi ya hüquq qərarı ola bilər bir baxışdan bir hakim belə baxır, o birisi belə baxır. Hər məqrə ləğv olunan qərara görə heç vaxt hakimi ya, işdən çıxarmaq, cəzalandırmaq olmaz. Əgər orada onun bir, yenə deyirəm, bir qəsdi olmayıbsa, bir marağı olmayıbsa, bir cobut hərəkəti olmayıbsa, siz baxa bilərsiniz, Azərbaycanın 7 işi var, burada cədvəldir, bütün ölkələri deyə bilərsiniz, mən deyərəm nə qədər işi olur. Rusiyanın 150-dən çox işi qutarıb, Türkiyənin neçə işi qutarıb, İngiltərənin çox işləri var, başqa ölkələrin var. Dünyanın heç bir yerində işi ləğvinə görə hakim cəzalandırmayıb. Avropa Məhkəməsi bu məsələni mətbuatda bəzi bizim hüquqşünaslar bunu qaldırdılar. Mən maraqlandım, dedilər, ümumiyyətlə belə şey, belə anlam yoxdur orada.